Cənab Ali Başkomandanın əmrinə uyğun olaraq Dövlət Sərhəd Xidməti rəisinin döyüş əmrləri və sərəncamlarına müvafiq olaraq Dövlət Sərhəd Xidmətinin bölmələri 105 kilometr məsafədə Füzuli rayonu ərazisindəki təmas xəttindən Ermənistanla Dövlət Sərhədinə qədər böyük ərazini işğaldan azad edərək düşmənə sahsızlı zərbələr endirmişdi. Vətən müharibəsinin uğuru düşmənin qarşısının alınması. Dövlət Sərhəd Xidmətinin əsas tapşırıqlarından biri də Ağbət istiqamətində olan bütün əraziləri düşməndən azad etməkdir. Çünki Ağbənd istiqaməti azad edildikdən sonra Azərbaycan-İran dövlət sərhədi tam bərpa olunur. Bundan sonraki mərhələ isə Azərbaycan-Ermənistan dövlət sərhədinin bərpa olunması idi. Dövlət Sərhəd Xidmətinin Harop Quzğun Hermes pilotsuz uçuş aparatları peşəkar tətbiqi nəticəsində düşmənin strateji əhəmiyyətli döyüş texnikaları, zenit raket kompleksləri, 8 ədəd S-300 raket kompleksi, tankları, zirehli döyüş maşınları, komanda idarə etmə məntiqələri, ümumilikdə 290 hərbi hədəf məharətlə zərərsizləşdirilmişdir. Sərhədçilərimizin əməliyyat döyüş taktikası. Sentyabr 13-ü Ermənistan silahlı qüvvələrinin təxribatı Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu istiqamətində qətiyyətlə alındı. Azərbaycanın şanlı 3 rəngli bayrağını bu hündürlüyə taxaraq bugünkü gündə xidmətini davam etdirir. Bütün bunlar 21 oktyabr saat 20:30'da Real TV'de.